Azərbaycan tolerant dövlətdir. Burada bütün dinlərin nümayəndələri sülh, əminamanlıq və heç bir ayrı seçkiliyə məruz qalmadan bir ailə kimi yaşayırlar. Ancaq Azərbaycan xalqının 96% əhalisi İslam dininin nümayəndəsidir. Bu səbəbdəndir ki, hər il müqəddəs Ramazan bayramı ölkəmizdə xüsusi qeyd edilir. Bu bayram ibadət əhlinin ən gözəl bayramıdır. İslam dini yardımlaşmağı, paylaşmağı, başqası açkən tox yatmamalı, yetimə fağıra əl tutmağı təbliğ edən bir dindir. Biz də xalqımızın illərdən bəri olan yardımlaşmaq adət-ənənəsinə bütün bayramlarda olduğu kimi bu bayramda da riayət etdik. İnkişafa və İslahatlara Dəstək İctimai Birliyinin sədri və Öndər TV İnternet Televiziyasının təsisçisi Ramil Əliyev və idarə heyətinin üzvü Emil Kərimov 7 şəhid ailəsi və 7 az təminatlı ailə ilə görüşərək onlar üçün hazırlanan bayram sovqatını təqdim etdilər. Bu il Ramazan bayramı iki qat sevincliyik. Çünki həm qalib xalq kimi 30 il sonra ilk dəfə bütöv Azərbaycan olaraq bu bayramı qeyd edirik. Həm də Şuşada ilk Xarı Bülbül festivalı keçirildi. Bununla da bütün dünya gördü ki, biz Qarabağa qayıtmışıq. Orada həyat 30 il bundan öncəki axarına qayıdacaq. İnsanlar sülh əmnamanlıqla yaşayacaq. Biz də öz növbəmizdə İnkişafa və İslahatlara Dəstək İctimai Birliyi və Öndər TV İnternet Televiziyası olaraq həm bu müqəddəs Ramazan bayramı münasibətilə, həm də Xarı Bülbül festivalının keçirilməsi münasibətilə bütün xalqımızı təbrik edirik. Bu möhtəşəm festival sevincini və qürurunu bizə yaşadan müzəffər Ali Baş Komandanımız İlham Əliyevə, qazilərimizə, hərbiçi və əskərlərimizə təşəkkür edirik. Şəhidlərimiz və onların ailələrinin qarşısında baş əyirik.